Onu heç kimə etibar etməyib qucağımda gəzdirirəm deyən qazimizin xanımı Nərmin sosial şəbəkələrdə yayılmış videosu ilə gündəm oldu. Fiziki məhdudiyyətli həyat yoldaşını qucağında gəzdirən xanımımız vəfası, sədaqəti ilə izləyicilərin rəğbətini qazanıb. Bəlkə də Allah Elnurun əlinin ayağının gücünü mənim ürəyimə verib ki, mən onun əli ayağı olum deyən Nərmin xanım, ürəyimiz əlli olmasın deyərək əlavə edib. Qeyd edək ki, 1-ci Qarabağ qazisi Elnur Əfəndiyev sevdiyi Nərmin xanımla 2019-cu ildə Səni Axtarıram verilişində ailə həyatı qurmuşdu. Ailənin iki az yaşlı övladı var.